Mənim oğlum o gün deyir ki, mən istəyirəm başımı götürəm geniyəm. Biz nə tikirik hamısı yarımçıq. Prezidentə müraciət edirəm. Faksla göndərdim. Bilmirəm hansı qurumdur. Başçıdır mı, kimdir? Cavab gəlmir ki. Bu məktubu mən aldım. 7 ildir mən 230 manat maaş alıram xanım, xadiməyəm. Xadiməliyə də bilirsən nə zulümdən getdim. Daha az qaldı bizə Amerika qaldı müraciət eləməmiş. Amerikaya az qaldım Amerikaya da müraciət eləm. Mən nə zulümlə girdim ora? Nə zulümlə? Ey nə zulümlə? Da o dalını demirəm. Nə zulümlə? Anamın pensiyasından dolanırdım. Anam da rəhmətə getdi. Nə zulümlə? İndi 7 ildir işə girmişəm, işləyirəm. 230 manat maaşım ev uçurdu deyim. Kreditə girmişəm. Onun 200 manatını kreditə verirəm mən. Mənə 2000 daş da köməkliyə eləmir bu icra nümayəndə. Bax, biz bunu göstərmək istəyirik. Bunlar yox, bunlara oradan gəlir, bunlara deyir, onu get təmir elə. Bu da ayda 300-400 manat maaş alır. Bu 300-400 manatla mənə daş alsın versin. Götürərəm mən onu. Bax, o nümayəndənin və yaxud da bu nümayəndənin cibindən mənə daş alır ki, ay, qadınlar, mənim dövlətim olurlar, o cür prezidentim olurlar, o cür mehriban xanım var, bu cür dövlətim var mənim. Bunlar olurlar. Mən kiminsə maaşınla, onun daşına yaxın duraram, sənin qadan qalım. Mən istəyirəm dövlət dərəcəli olsun. Prezident mənim şeyimə baxsın. Dövlət sahib çıxsın. Dövlət mənə sahib çıxsın. İki oğul böyütmüşəm, dövlətin köməklə böyütməmişəm, amma zulümlə böyütmüşəm, zulümlə da oxutmuşam. İndi o özünə qalıb. Heç onu görsən demirəm oğluma iş versin. O özünə qalıb. Biliyini ortaya qoysun, keçsin imtahan versin, indi qeydiyyatdan keçib. Hə. Geçsin, girsin işə. Görsən demirəm, ay Sevinç xanım. Elə bir bağcıyıq. Sən də sadiq olsan, mən də sadiq olum. Allah kömək. Görsən demirəm, mənim oğluma iş ver. Deyirəm ki, dövləti sağ olsun. Dövlət bir mehriban xanımla bir qarovqa yardım gəldi. O bizə kömək durdu. Üç dəfə oğlum 190 aldı. Onunla dolandıq. Mən maaş görmürəm. Mən pulumu heç otana. Bax, dünən getdi mənim oğlum. Kartı saldı. Bir maat almadım. Kartları hamısını tutuqdu. And olsun Allaha. Ət allam nisiyə. Bütün mağazinlərə kreditim var da. O evin dərdindən yuv aparırdı, torpaqla hördürmüşdüm. Məcbur oldum, ayı qürbətdim mənim. Nə içdirəmmi, nə də dolanadır. Hə, nə dolanadır, bir qələt elədim, ev uçacaqdı. Zulüm çəkib, o boyda xərç qoymuşdum. Kreditə girmişəm, indi heç cür dolanışığım yoxdur. Nə olar, bu dövlət mənim heç olmasa bircə otağımı kömək eləsin. Nə oldu, 2000 dənə qubikə, bir 40 dənə simitə bu dövlətin gücü çatmır. Dünya Mehriban xanım, prezidentimiz onun əlinə çatmır. Bilmirəm, bu icra başçının adamı var, orada məktub qəbul eləyənin əlbirdir. Qoymur prezidentin əlinə çatır. Ağır şəkər xəstəsi. Nə vaxt icra başçının qəbuluna getdin ki, sizi qoymadı? Mən prezidentə müraciət edirəm, cavab gəlmir. İcra başçısından gəlir, ay sən. Nə vaxt gedibsən, icra başçının qəbuluna gedibsən, icra başçı sizi qəbul eləməyibdi. Qəbul eləməyə inirəm, amma köməkliyə eləmirəm. İki dənə adam gəlir, qabaq cavaba. Onun da cavabı var, ay qürbətdin məlim. Mən sizi günahkar eləmirəm, nə onu, nə bunu. Mən sizin, sənin üstünə gəlir ki, ged onu kirik. Sən də məcbursan. Günahkar deyək, bunlar o imişlə getdik, tuflar başlıq. Bunlar onunla barabar cəzalarını çəkməlidirlər. Bunlar qəbistanın çetkasını da satıblar. Hani qəbistanın çetkası? Kim satıbdır? Cəmadə hesab edir. Kim satıbdır? Harada o qəbistanın çetkası? Kim satıbdır? Adından deyirin, dana bir kim satıbdır? Sən 4 il mənə o kəlbara dedin ki, çetka oradadır. Hani niyə oldu? Ay tarixi. Kim satıb çetkanı? Hani baş çetkanı? Kim satıb? Səninlə baş-başa danışırıq. Ay, mən də baş-başa danışıram. Deyirəm ki, sözünü axıra kimi deyirəm. Kim satıb çetkanı? Qoy deyim. Sən dedin ki, o çetka qəbistandırım. Belə deyim. Kim satıb çetkanı? Kim deyirəm? 6 dənə turban. Ay, kim satıb çetkanı? Kim satıb? O çetka.